Abşeron rayonunda ər həyat yoldaşını amansızlıqla öldürüb. Hadisə Xırdalan şəhərində fərdi yaşayış evlərinin birində baş verib. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Araşdırma zamanı məlum olub ki, Xırdalan şəhərində fərdi yaşayış evində kirayədə yaşayan 22 yaşlı İnci Umarova, həyat yoldaşı 30 yaşlı Sənan Umarov tərəfindən 25 bıçaq zərbəsi ilə qətlə yetirilib. Hadisənin ilkin mərhələsi bu gördüyünüz mənzildə baş verib. Həyat yoldaşını mübahisə edən ər ilkin olaraq ona 3 bıçaq zərbəsi vurub. Ərinin əlindən qutaran qadın isə qonşuluqda, yəni bu mənzilin arxasında olan mənzilə qaçaraq canını qurtarmaq istəsə də, həyat yoldaşı gözləri dolmuş kişi həmin mənzildə həyat yoldaşını tapır və daha 22 bıçaq zərbəsini həmin mənzildə həyat yoldaşına vurur. Bununla da həyat yoldaşını qətlə yetirir. Qətli törədən Sənan Umarov saxlanılıb. Deyilənə görə hadisənin törədildiyi evə yüngül həyat tərzi sürən insanlar gəlib gedirmiş. Əslində o öldürülən bizim bu küçə yox, bizdən o birisi küçədə yaşayır. Yəni o evin hansı ki qətirlə yetirilən evlə qonşu evdir. Sadəcə prosto arada küçə var da. Bu evdə yaşayana dediyinə görə oradan qaçıb sığınıb bunlara. Oğlan özü dünən burada mənim eşitdiyimə görə deyir namus üstündə olub. Oğlan o vuranın dediyinə görə. Həmin o öldürülən qadın bura niyə qaçıb gedib girib? Valla bizə də çox məmmalıdır ki, qaçırdı, üzü yola qaçardı, küçüyə. Yəni 50 metr o tərəfə trasdır, trasa çıxa bilərdi. Gördünüz, qaçmağa yer olmuyor, yəni cürsə qaçıb bura. Bunlar necə insanlar idilər? Valla bunlar da elə davakar idilər, həm səsləri, küyləri, səsli küylü ailə idi. Yəni bunlar ailə idi, yoxsa burada qalırdılar? Bir adı ailə idi, mən yalancı olaram ki, dəqiq ailə idi. Çünki girən çıxan çox idi, bilmirdin kimdir. Faktla bağlı Abşeron rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Hazırda iş üzrə zəruri istintak tədbirləri davam etdirilir. Qeyd edək ki, Umarovlar ailəsinin bir az yaşlı övladı var.